Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Yeni Laçın yolunun istifadəyə verilməsi ilə əlaqədar Laçın rayonunun Cağuzar və Zabuq kəndləri arasında yerləşən bir neçə hakim yüksəklik, əsas və yardımcı yollar, eləcə də sərhəd boyu geniş sahələr nəzarətə götürülüb. Bu barədə bir qaza Azərbaycan Müdafiə Nazirliyindən məlumat verilib. Gözünüz aydın.